Bərdə Peşə Liseyində açıq qapı günü təşkil edilib. Rayon ictimai nümayəndələrinin, orta məktəb şagirdlərinin, valideynlərin, həmçinin işə götürənlərin iştirak etdiyi tədbirdə qonaqlara peşə təhsil müəssisəsinin tarixi, təmirdən öncəki vəziyyəti, mühəndis pedagoji heyəti, həmçinin liseyin yeni infrastruktur haqqında geniş məlumat verilib. Qeyd edilib ki, Peşə Liseyində aparılan yenidən qurma işləri nəticəsində beynəlxalq standartlara cavab verən maddi texniki baza ilə təchiz olunmuş 4 mərtəbəli tədris binasının 2 ədədi, hər biri 192 yerlik yataqxananın 3 mərtəbəli emalatxana və laboratoriya korpusunun texnikaların saxlanması üçün 3 korpusdan ibarət qaraj və digər köməkçi binaların tikintisi həyata keçirilib. Diqqətə çatdırılıb ki, sözgedən lisey Bərdə və ətraf regionlardan olan 1200 tələbəyə 7 peşə sahəsi üzrə 30-a qədər ixtisas üzrə təhsil imkanı yaradır. Tədbir zamanı iştirakçılar peşə təhsil müəssisəsinin emalatxanalarına baş çəkib, mövcud avadanlıq və xidmətlərlə yerində tanış olublar. Elektrik, qaz qaynaqçısı, geyim üzrə dizayner istiqamətində təhsil alan tələbələrin əl işlərindən ibarət sərgiyə baxış keçirilib. Müxtəlif istiqamətlər üzrə təşkil edilən ustad dərsləri maraqla izlənilib. Qonaqların diqqətinə çatdırılıbdır ki, mərkəzdə əsasən kənd təsərrüfatı, heyvandarlıq və sənayenin digər sahələri üzrə peşə ixtisaslarının tədrisi aparılır. Tədbir zamanı işə götürən təşkilatların rəhbərləri Bərdə Peşə Liseyi ilə əməkdaşlıq istiqamətləri haqqında məlumat verilib. Bu əməkdaşlığın tələbələr və işə götürənlər üçün müsbət nəticə verəcəyi vurğulanıb. Xatırladaq ki, açıq qapı günlərinin məqsədi peşə təhsil müəssisələri haqqında məlumatlıq səviyyəsini artırmağa, eləcə də gənclər üçün müvafiq təhsil seçimlərindən biri kimi peşə təhsilinin uğurlu təqdimatına kömək etməkdir.